3 aya yaxınlaşır, 3 aya yaxınlaşır, qəbrin üstü, şəhidlərin üstü hələ götürülmür. Xudayar kimi oğlanın qəbri hələ qardaşlar götürülmür, baxın. Vətən müharibəsindən bir neçə ay keçməsinə baxmayaraq, Bərdə rayonunda vətən yolunda öz canlarını qurban verərək, şəhid olmuş əsgər və zabitlərimizin qəbirdaşları hələ də düzəldilməyib. Vətəndaş bildirir ki, hətta bəzi valideynlər öz şəhid övladlarının qəbrini tapmaqda çətinlik çəkirlər. Həmin görüntüləri təqdim edirik. Baxın da, bax. Ay millət, bura Bərdə şəhəridir. Hələ də burada şəhidlərin qəbrinin üstü götürülmüşdür. 3 aya yaxınlaşır, 3 aya yaxınlaşır, qəbrin üstü, şəhidlərin üstü hələ götürülmüyor. Xudayar kimi oğlanın qəbri hələ qardaşlar götürülmüyor. Baxın, baxın, görürsünüz, 3 aydır götürülmüyor. Baxdır, katib baxmır, şəhidlərimizə yanaşmırlar, ürəklə yanaşmırlar şəhidlərimizə. Bunlar bizdən ötər bu günə düşürdü. Kimə görə olubdu baxdırlar? 3 aydır götürülmür. Niyə? Nə səbəbə? Bax, qalıbdır belə. Millət gəlir, şəhidini tapa bilmir. Şəhidini rahat ağlaya bilmir.